Və Fudeyl ibn İyad rahimehullah deyir ki, İzə ələm təqdir alə qiyamil leyl və siyamun nahar, əgər gündüz oruclarını, gecə ibadətlərini bacarmırsansa, fəinnəkə məhrum. Sən məhrumsan deyir. Məhrum olansan xeyirdən. Xeyirdən məhrum olunan xeyirlərdən. Vallahi nələr var ha, nələr. Burası da ağlıva gəlmir ki, sən demək qiyamil leyldəymiş. Yəni gecə namazındaymış o xeyirlər. Ağlına gəlmir insanın. İbrahim ibn Ədhəm. Soruşurlar ki, bir kişi gəlir, deyir ki, İnni lə əqdiru alə qiyamil leyl, fasif li dəva. Mən gecə namazına oyana bilmirəm, əlacını mənə vəsf et. Yəni, necə edim ki, oyanım? İbrahim ibn Ədhəm buyurur ki, gündüzlər Allaha asi olma, gecə səni öz hüzurunda durmağa qaldırsın. Fəinnə vukufuq beynə yədəy fil leyl. Nəyə görə deyir? Səbəbin deyir. Çünki deyir, sənin gecə Allahın qarşısında dayanmağın şərəf. Min əzəmi şərəf deyir. Ən əzəmətli şərəfdir. Fəl əsi lə yəstəhiqqu zəlikə şərəf. Asi insan bu şərəfə layiq deyil. Ona görə qalxmamısan. Deməli, gecə namazına qalxmamağa ən böyük səbəb gündüzlər günah etməkdir. Yəni, gündüz asi olduğun Allah... Həmin Allahdır səni gecə oyadan insanı, müvəffəq edən, həmin Allah da səni oyatmır. Gecə qalxa bilmirsən. Səbəb, budiniqdə axtarma. Evdə, uşaqlarda, zövcədə axtarma ki, səni qaldırmadı. Bəzən ağlına bu gəlir. Gedir ki, nə sağda alır, qoyur. Oyansın. Yox, vallahi, qardaş. Oyanarsan, bilə-bilə yatarsan. Bilə-bilə. Oyandın, yatdım, bax. Oyandım, yatdım. Qılmarsan. Ona görə qardaşlardan biri danışır, deyir, hər gün gecə saat 3-də adət halı almışdı, vərdiş, qalxıb su içmək. Su içməmiş, yata bilmirdim, deyir. Vərdiş halı alıb, adətdir. Belə olur. Və qardaş deyir, subhanallah, cəmaat qalxa bilmir. Cəmaat qalxa bilmir. Sən neynirsən, qalxmışkən iki rükət qıl yat. Deyir, vallahi o gündən sonra qalxanmadım, deyir. Dura bilmədim. Qalxa bilməyib o gündən sonra. Ağırdır. Ona görə Ömər ibn Əbdüləziz rahimahullah deyir, afdalul əməl ən fəzilətli əməl nəfsi və ağır olan əməldir. Necə insan ölçə bilər ki, hansı əməl edim? Bax, gör, hansı sənə çətindir, bax, onu et. Hansı çətindirsə sənə, onu elə, qardaş. Nəfsi və hansı ağırdır? Qiyamul leyl, yuxunun şirin vaxtı, gecənin üstə biri kim qalxar? Kimin nəfsi istəyir? Heç kimə, heç kim istəmir. Ağırdır, qalxsan var, ha? Yüksək məqamdır, qardaşlar. Yəni, Allahla xəlvətdə qalmaq, ibadət eləmək, yüksək məqamdır, qardaşlar. Ona görə oyanmaq lazımdır. Ona görə İbn Omar, sahabə radiyallahu anhu buyurur ki, Ənhumə, əvvəlu mə yənqusu minəl ibadə ət-təhəccüd bil leyl. Elə belə deməyib. İbadətdən deyir, ilk naqisləşən, ilk gedən şey təhəccüd olacaq. Qiyam-ı leyl olacaq. O vaxt deyib, indi yoxdur. Kim qalxır? Allahın seçdiyi qullar.